Çox təcili belə bir evimiz satışa çıxıb dostlar. Hər vaxtınız xeyir olsun. Hal-hazırda evimizin həyəti çəkib sizə təqdim edirəm. Buyurun. Belə bir həyəti var, kvadrat. Bura isə giriş qapısıdır, giriş darvazasıdır. Evimizin sayğacları hamısı var. Bu isə çardaq, üzüm tənəkləri. Belə bir şəraitli evdir. Buradan çölə belə bir çıxış vardır. İstəyirəm sizə təqdim edirəm. Bax belə bir evimizin arxasında həyətyanı sahəsi var. Yardımçı təsərrüfat kimi istifadə oluna bilər. Düzdür, evimizin aid deyil, amma son 20-30 ildir ev sahibi bu həyətdən istifadə edib. Daxil oluruq evimizə. Evimiz iki mərtəbədən ibarətdir. Bura birinci mərtəbəsidir. Görünür, göründüyü kimi ikinci mərtəbə buradan qalxmaq olur. Bura boş belə bir yerdir. Kim istəsə alandan sonra burada özü üçün şərait qura bilər. Amma bir dənə belə bir otağımız mövcuddur. Hal-hazırda istifadə olunur otaqdan. Belə görünür. Birinci mərtəbədə belə bir otağımız mövcuddur. Hal-hazırda ev sahiblər burada istirahət etmək üçün, yemək yemək üçün burada istifadə olunur. Qonaq otaq kimi. Deməli dostlar, pitimiutka ilə suyumuz qızdırılır. Sağ tərəfdə belə bir sanitar qovşağı mövcuddur. Təqdim edirəm sizə hal-hazırda geniş belə bir sanitar qovşağı vardır. Buradan isə ikinci mərtəbəyə belə bir pilləkənlə qalxırıq. Daxil oluruq ikinci mərtəbəyə. Bizi belə bir geniş zal qarşılayır. İkinci mərtəbə tam yaşayışlıdır. Qızdırılması, isidilməsi İran peçi vasitəsilədir. Görünür hal-hazırda. Kombi xəttləri çəkilmişdir, lakin tam istifadə hələ verilməyib. Dostlar, evimiz çox təcili satılır. 3000 manat endirim olmuşdur. Hal-hazırda evimiz 81 min manata ev sahibi tərəfindən satılır. Real alıcılar buyursun, zəng vursun. Profildə nömrəmiz var. Bura evimizin belə bir mətbəxi mövcuddur. Tam işləş vəziyyətdədir. Sol tərəfdə belə bir geniş yataq otağı vardır. Onu da deyim ki, evimiz qoşa daşdan tikilib, möhkəm kolonlar üzərində. Bütün şərait evdə vardır. Bura isə ikinci belə bir uşaq yataq otağı görürsünüz hal-hazırda. Evimiz çox genişdir. Burada isə digər üçüncü belə bir otaq, valideyn yataq otağı kimi istifadə olunur. Dostlar, yenə təkrar edirəm. Deməli, bu ev Xırdalan şəhəri 119-da yerləşir. Zəka marketə yaxın bir ərazidə. Deməli, qoşa daşdan tikilib 2 mərtəbəlidir. Yuxarıda 3 otaq, 3 yataq otağı, bir qonaq otağı yerləşir. Hal-hazırda ev sahibi tərəfindən çox təcili olaraq satılır. 3000 manat qiymət endirilmişdir. 81 min manata deyilir. Kimə maraqlıdır? Buyurun, zəng vurun. Profildə nömrəmiz var. Və biz sizə bu evin alınmasında yardımcı olaq. Sağ olun. Allah satanda, alanda xeyir versin.